sifətindən vuran var. Rusan, Rusan müəllim vuracaq dəqiqə Rusan. Rusan vur. Vurma. Rusan. Rusan vur. Rusan dodaq zəng getdiniz da. Dodaq zəng getdiniz da. Məni görürsən vur. Mənim başda başda vurma. Lan kız ağzı usta. Sol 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 bir şey sol. Vur ver onu. Bir şey sol. Olsa. Başka bir şey. Hadi vur da bak. Hadi bak usta. Hadi vur. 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 Stop. Ya böyle dövüş olma. Vay vay vay.